Nərmin Məmmədova hər dəfə darıxanda nədənsə Fuad Əzimovu xatırlayır. Xəbərin orada Emre Tiçibözyanla, yeni statçı kızlar Tiçibözyanla. Eksan, onların söhbətində eşitdiyim ki, Fuad hədəfdir, həm də məsələn davaları falan oldu. Elə Fuadı seçərkən qrup, elə mən də qoşuldum qrupa yox, yəni səs verməyə. Kesin Allah çıxsın, geçsin. Ümumiyyətlə, sən başa, nə qədər olmasa az duran çoxdan başa düşmək olur. Yaxşı pis keçmişimiz var. İstəmirsən burada olmaq. İstəmirəm, əlbəttə istəmirdim. Heç pis olmalı? Yox, heç, daha da sevindim. Sadəcə o, mən əl tutmaq, belə pis çıxması tutmalı idim. Yəni, düzdür, qapıya qədər yola salmadım. Qucaqlaşıb görüşmədim. Qapıdan Fuad çıxıb gedərkən, arxasıca baxmadım. Əl tutdum, bir dənə minnətdarlıq mənim ona düşür Fuada. Nə keçmişimiz nə də onun üçün yox, mehriban günlərimiz üçün də yox. Sadəcə mənim kəlməmi yerə salmadı. Mənim damcı nələr deyil, gör nədir, gör kimlərdən yaxşı, mən tanımıram arazı belə. Mənim üçün bir dənə məqsəd şəkil idi, onu asdığı üçün mən də başqa heç nə. Orada da vurğuladım, dedim sözümü. Sırf şəkil asdığım, yəni mənim kəlməmi yerə salmadığım üçün. Adam isə necə, mən fikirləşsəm, adama... Sağolaşdım. Nə də olmasa, pis yaxşı vaxt olub da. 6 ay da olub da, 6-7 ay önce burada olub. 7-8-ci ay keçmişdi. Nə qədər olmasa da adam... Pis yaxşı günlərin xətrinə adam belə pis olur. Mən bura gəlməyəm nə? Onun işi, gücü incəsənətə aid deyilə. Məncə bura incəsənət adamları gəlsə, incəsənətə meyilli olan gənclər gəlsə, daha məqsədə uyğundur. Yoxsa biri axrandır, biri nə bilim... Taksi şoförüdür, biri nə bilmir, mühafizəçi olacaq. Arxasında gizlənir, neyə edir? Çıxmasın... Oğlanlar orada dava eləyir. Dava eləyir, o sözlə də mübahisə eləyir. Fuad əsəbləşmişdi, gəlmişdi. Hə, əsəbi vaxtdan Emil də gəldi, çıxdı. Emil söhbəti mələ gəlmiş, gəlir, belə eləyərəm, belə eləyərəm. Qızdır, ona istəyirlər ki, əl qaldırsın, 100%-dən çıxsın, geçsin. O çox qızışdırır, çox adamı üzündən çıxardır. Mən... Bəsimə ona boş-boşuna şeytan demirəm, ay, kəmirəm. Bir sənə necədir, hələ özünə mənim üçün maraqlı deyil. Amma şəxsən Fuadın məsəl üçün gedmə səbəbi. Adam mənə bir dənə tutarlı bir şey olar ki, hə, filan şey. Sən bir azdan çoxdan varın da məndən qabaq olan problemlər ver. İndi yaşayış tərsibiz, indi bir tutmur. O başqa məsələ. Amma fakt, sən Fuadı... Özü Fuad mələyə pis olmayıb. Ha? Fuad, hə, mələyə pis olmayıb. O mənə tutatmadı. Mələyə pis olmayıb. Orada Emilə pis olmayıb. İnanırsan Emilə lazım olub Emilə. Emil, bu, bu iş işləmək üçün qəşəng paltar var. Ala bu işləmək üçün. Öz şampunundan, öz şampunundan, sabunundan. Dəyişəcək geyim də verir. Nədə, onu deyirəm, deyil mi? Pastədə kim eləyər onu, hansı olan eləyər? Xəyələrin dərdinə düşürdü, xəyələr bir şey olur, xəyələr pis olanda gedir. Ya, deyə doğrudan, bu da özdən doğrudan yandırılır, xəbərim var. Xəyələ 100%-dən getdi. Amma nəsə bu aralar doğrudan, yadımdadır səs vermədə mən demişdim mələyin idarəçiliyində. Demişdim, heç vermədə qara buzla olacaq, cərmə yaxşı olacaq. Fikir verir, Fuadda, açılış elə Fuadla oldu. Fuadda nə qədər cərmələr gəldi, üstəlik də xəyalə qovuldu. Nə çatmır, özü üçün qrup yaradı, yanına iştəkçiləri yığır, amma bir səhətində xəyalə gitməyinə səbəb oldu.